Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə çox dadlı, içi nəmli brownie resepti paylaşıram. İlk öncə brownie bişirəcəyim qabın hər tərəfini bitki yağı ilə yaxşı yağlayıram. Yağlı kağızı qaba gördüyünüz şəkildə yerləşdirirəm. Qeyd edim ki, qab ölçüsü 21-in 21-ədir. Bu, brownie'nin qabdan daha rahat çıxarılması üçündür. 150 qram kərə yağını tavada biraz əridirəm. 200 qram südlü şokolad əlavə edirəm. Şokolad əriyənə qədər qarışdırıram. Əridilmiş şokoladın otaq temperaturunda soyumasını gözləyirəm. 3 ədəd yumurta, 180 qram şəkər tozu, 1 paçka vanil əlavə edib mikserlə ağarana qədər çalıram. İlıq şokoladı əlavə edib mikserlə çalıram. $80 qram un və 40 qram kakaonu ələyərək əlavə edirəm. Spatula ilə yaxşı qarışdırıram. Hazır xəmiri qaba tökürəm. Üzərini spatula ilə hamarlayıram. Öncədən isidilmiş 180 dərəcə sobada 30 dəqiqə bişirirəm. Brownie hazırdır. Video haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölürsəz çox sevinərəm. Hazırlayan hər kəsə indidən nuş olsun deyirəm. Çox dadlıdır. Bu reseptlə hazırlasaz peşman olmarsınız. Gələcək videolarda və yeni reseptlərlə görüşənədək sağlıqla qalın.